Hanımımdan qorxmuram, hörmət edirəm. Vaxtilə şorgöz kişilərdən olmuşam. Gözəllik istər-istəməz adamı özünə cəlb edir. İlk az xəbər verir ki, bu sözləri xalq artisti Arif Quliyev hər şey daxil proqramında deyir. Aktyor efirdə şəxsi həyatı barədə danışır. O, 42 ildir evli olduğunu, evlənməmişdən qabaq xanımı ilə şərt kəsdiyini bildirib. 1977-ci ildə evlənmişəm. Qarşı tərəf bilirdi ki, mən aktyoram. Mən öncədən demişdim ki, evə gec gələ, uzun-uzadı telefonla danışa bilərəm. Şərti necə qoymuşamsa, elə də davam edir.